Ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Təsəvvür edin ki, meşədə azmısınız. Su içmək məqsədi ilə yaxındakı çaya üst tutursunuz. Birdən burnunuz qıcıqlanır və askırırsınız. Dayanırsınız. Burnunuzun qıcıqlanmasının keçməsini gözləyirsiniz. Bir neçə dəqiqə ötür, gözləriniz yaşarmağa başlayır. Boğazınız qaşınır. Siz artıq sərbəst şəkildə belə nəfəs ala bilmirsiniz. Askırmağınız dayanmır. Dəriniz qızarmağa başlayır. Burada olmaq sizə fiziki cəhətdən ağrı verir. Biraz da olduğunuz yerdə dayansanız, huşunuzu itirə bilərsiniz. Buna səbəb gizdikana bənzəyən məhz bu bitkidir. Dəyərli izləyicilər, bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi, şərh yazmağı, bir bax YouTube kanalımıza abunə olmağa sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Ona dünyanın ən qorxulu bitkisi deyirlər. Bu bitkinin yarpaqlarına toxunan hər kəs intihar edir. İntihar bitkisi adlandırılan, görünüşü gizdikan yarpaqlarına bənzəyən bu bitki dünyanın ən təhlükəli bitkisidir. Bugün sizə faydalı yox, çox zərərli bir bitkidən danışacağım. Diqqət ekrana. Bəs bu bitkiyə toxunsanız nə baş verəcək? Bu zaman dərinizə sanki iynə batırılacaq. Həmən oradan qaçmağa başlasanız belə, ağrınız yüngülləşməyəcək. Dərinizdəki yanma hissi uzun müddətli olacaq. Hətta həftələr, aylar keçəcək. Amma siz o hissi təkrar-təkrar yaşayacaqsınız. Bitkiyə toxunduqdan sonra əlinizi soyuq su və sabunla yuya bilərsiniz. Amma bunun sizə köməyi az olacaq. Ağrı il boyu da çəkə bilər. Çünki bitkinin kiçik iynələri dəriyə sancılıb orada qalır. Məhz bu bitkinin adı Gimpi Gimpidir. Maraqlı olan bu bitkini ayırd etmək olduqca çətindir. O, dəvədabanı və gistikanın qarışığına bənziyir. Gistikandan fərqli tikanlarının daha sıx və çox olması da. Tozcuqlar, tikanlar bitkinin olduğu ərazidə havada uçuşur. Ələqqaz olmadan oralarda gəzmək çox təhlükəlidir. Amma maska yox. Sizi koronavirustan qoruyan maska Gimpi Gimpinin qarşısında acizdir. Çünki bitkinin tikanları parçadan da keçə bilir. Bu ziyankar bitki Avstraliyada bitir. Hələ 1860-cı ildə qızılaxtaranlar ona Gimpi şəhəri yaxınlığında rast gəliblər. Düşünürəm ki, bu qızılaxtaranlar üçün heç də xoşa gələn kəşf olmayıb. İndinin özündə belə Gimpi-Gimpi odunçular və turistlər üçün ciddi təhlükə yaratmaqdadır. Siz təsadüfən bu bitkiyə toxunsanız, bir toxunuşunuz bəs edər ki, bir neçə həftə iş qabiliyyətinizi itirəsiz. Bəzi hallarda zədələnən nahiyələr 10 illiklər boyunca ağrıyır. Bir dəfə kolun üzərinə yıxılan insan ağrıdan huşunu itirib. İnsanlar Gimpi-Gimpinin səbəb olduğu ağrını eyni anda 30 arının sancmasından yaranan ağrı ilə müqayisə edirlər. Heç bir ağrı kəsici vasitə bu ağrıya təsir etmir. Bu halı yaşayan bir oğlan deyir, 2 il ərzində hər çiməndə o ağrını hiss etmişəm. Əgər bitkini yaxından tanımaq istəyirsinizsə, qoruyucu paltar və ələqqaz geyinməlisiniz. Bədəninizdə açıq səth olmamalıdır. Şalvarınızın ətəyi çəkmənin içinə salınmalı. Əliniz əlcəkli olmalıdır. Yalnız bu halda Gimpi-Gimpi bitən əraziyə daxil olmaq şansınız var. Bu bitki adətən çayların yaxınlığında bitir. O, Avstraliyanın 6 zəhərli bitkilərindən biridir. Günəşi çox sevir. Bitkinin yarpaqlarının səthindəki tikanlar zəhərlidir. İstənilən təmasda bitki bu tikanlar vasitəsilə özünün yandırıcı toksinini ixrac edir. Toksin düşən nahədə dəri qızarır, ağrı anbaan güclənir. Ağrının müddəti bədənə daxil olan tikanların miqdarından da çox azlıdır. Üstündən illər keçdikdən sonra belə siz zədələnmiş nahiyə təzyiq edəndə həmin tikanların orada olduğunu hiss edəcəksiniz. Təəssüflər olsun ki, bu bitkiyə qarşı hələ ki zərdab hazırlanmayıb. Səbəb isə odur ki, alimlər toksinin hansı komponentlərdən ibarət olduğu haqda dəqiq məlumata sahib deyillər. Bitkinin zəhərinin təsirinin uzun illər davam etdiyi danılmazdır. Bu zəhər çox aşağı və yüksək temperaturlarda davamlıdır. Su onun təsirini azaltmaq əvəzinə artırır. İllər əvvəl alimlər bir neçə Gimpi-Gimpi qurusunu toplayaraq laboratoriyaya gətirmiş. Üzərində analizlər aparmağa başlayıblar. Qısa zaman ərzində məlum olub ki, onlar heç də bu bitkinin yaratdığı təhlükədən sığortalanmayıblar. Bəli, bu bitkinin qurudulmuşu da təzəcə zoğ vermişi qədər toksin ötürmək qabiliyyətinə malik imiş. Hətta alimləri laboratoriyaya
gətirdiyi nümunələr bir neçə il əvvəl toplanmış və qurudulmuşdu. Yəni zaman belə bu bitkinin zəhərləmə gücü qarşısında acizdir. Bu toksinliyinə görə gimpi-gimpi dünyanın ən qorunan bitkisidir. Amma bir dəqiqə, yarpaqların ortasındakı dəlikləri görürsüz, deyəsən bu yarpaqları nəsə yiyir. Bu adi gecə böcəkləridir. Onlar gimpi-gimpini asanlıqla yiyə bilirlər. Səbəb çox sadədir. Bitkinin zəhərli tozcuqları böcəyə ziyan vermir. Əksinə, onu yemək vaxtı yırtıcılardan qorumuş olur. Ətrafdakı yırtıcıların hamısı bilir ki, bitkiyə yaxınlaşmaq təhlükəlidir. Böcəkdən əlavə balaca kenguruya bənzər Flander də gimpi-gimpinin təhlükəsindən qorxmur. Bitkinin yarpaqları onun sevimli atıştırmalıqlarındandır. Alimlər üçün hələ də naməlumdur ki, bu heyvanı bitkinin zəhərindən qoruyan nədir? Bitkinin bitdiyi bütün ərazilərdə Flanderə rast gələ bilərsiz. Xəbərdarlıq işarəsindən əlavə, Flanderin mövcudluğu da sizin müəyyən bölgələrdən uzaq durmağınız üçün səbəbdir. Sizinlə zəhərli bitkidən danışdım. Bəs zəhərli ağaclar? Floridada manşinil ağacı var. Onun gövdəsinə zəhərli şirə ifraz olunur. Bu şirə insan dərisi üçün çox təhlükəlidir. Yağışlar mövsümündə vəziyyət daha da pisləşir. Ağacın üstünə düşən su zəhərlə qarışır və bu zaman sıçrayan damlalar dərinizə düşsə, kimyəvi yanıq effekti yaranacaq. Ağacın meyvəsi və yarpaqları da zəhərlidir. Ona görə də tutqun və yağışlı havada bu ağacın altında durmaq olmaz. Ətrafında kollar, çiçəklər, hətta göbələklər belə bitmir. Heyvanlar manşel ağacına yaxın gəlmirlər. Quşlar onun budaqlarına qonmurlar. Oyğunda yuva qurmurlar. Manşel ağacı nəmişliyə və yüksək temperatura davamlıdır. Onu yandırmaq istəsəniz, yanma zamanı çıxan tüstü də zəhərli olacaq. Bu tüstü gözlər üçün əsl təhlükə mənbəyidir. Yerli sakinlər isə bu ağacı qırmızı dairələrlə işarələyirlər. Belə dəyərli izləyicilər, bugün sizə zəhərli bir bitki və ağacdan danışdım. Əminəm ki, maraqlı videomuz sizin xoşunuza gəldi. Fikirlərinizi şərh bölməsində gözləyirəm. Bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.